Biz hele de 89. yılın siyasi romantikasından ayrılabilmemişiz. Muhalefet olarak təəssüf ki. Demokratiya məsələsi 88-ci ilin romantizmdən qalığı kimi səslənməsi əslində hesab edirəm ki, daha çox mövcud hakimiyyətin mətbəxindən servis olunan bir düşüncə tərzidir. Mən Fuad bəyin o fikirlərimi güya ki, hakimiyyətin mətbəxində Azərbaycanın fikir adlandırmasına bir şey deməyəcəm. Yəni 20 illik sonra. Yox, sizə görə demirəm. Ümumiyyətlə bu tipli fikirlər tirajda alıb yayılır. O fikri mən demişim, o fikri mən səsləndirmişəm. Sizin də danışığınız daha çox Azərbaycanda 5-ci kolonun danışığına oxşuyur. Yəni xarici maraqları daxili maraqlardan üstün tutmaq. Baxın, Tural bəy, bilmədiyin şeyləri danışma da. Tural bəy, xahiş edirəm, bilmədiyin şeyləri danışma. O şeydən danışır, sənin başını o şeylərdən çıxır. Bax, sözünü kəsməyin. Bax, nəzəriyyədən anlayışın yox, beynəlxalq münasibətlərdən anlayışın yox. Mən sizin sözünüzü kəsməyin. Kafir iki bir-birinə qoşub danışma da. Ona görə 5-ci kolon neysə, 5-ci kolonun mövqeyində sən çıxış edirsən. Abi sözümü kəsmə. Bilmədiyin şeyləri danışma da. Mən sizi dinlədim. Məndən danışamazsan axı. Abi yaxşı da xoşunuza gəlmi tərk edin. Run. Hacı necəsən? Yavaş.